Neçənci ildə ailə qurmuşsunuz? Neçə evladınız mən var? Mən 74'te gelmişim Sumqayıta. Gəlin gəlmişsiniz? Yox, Sumqayıta qardaşımın yanına gəlmişəm. Qardaşınızın yanına. 75'te evlənmişəm. Üzür dilərəm hamınızdan. 83-cü ilə kimi mən rəsmin yaxım olmayıb yaşamışam. 4 uşağım olub. 5-ci uşaq da zavodda yoldaşım işləyib. BTZ zavodunda, Turpa Brakatda. Oradan ev veriblər, qonşulu yaşamışıq. 3 oğlu, ikisi başqasında, biri bizdə. Gün gəlir, min bir zülüm, əzab, əziyyət, evladları böyüdürsünüz. Bəli. Evladınız ailə qurmaq qərarına gəlir. Bəli, oradan yoldaşıma 5 uşaqlı ana kimi ev verdilər. Dedilər, yoldaşının nikahı yoxdur, verə bilmərik. Bir günün içində mən balinsada ol-ola nikah kəsdirdi. Uşaqlarıma görə 2 otaqlı ev aldıq, 25 kvadrat. Nikahınız yox idi ondan önce? Yox, 7 il neçə il oturmuşam mən. Yoldaşım pis olmayıb. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Uşaqlarım deyir. Yoldaşım rəhmətə gedəndən sonra da uşaqlarımı el olub mən duz atmışam qazana, uşaqlarımı çörək doğramışam, yedirtmişam, elə böyütmüşam 5 dənə uşağı. Heç bir qohumumdan, ağrəbəmdən kömək istəməmişim. Özüm alver eləmişəm, Xasayurda getmişəm, Mahaçqalıya getmişəm, Rusiyyətə qardaşımın yanına getmişəm, da belənçilərini dolandırmışam, böyütmüşəm, böyük oğluma evləndirdim, onlardan narazılığım olmadı. O da ayrıldı, narazılığım olmadı. Böyük oğlunuz ayrıldı ama... Yok, nikahı olmadı, gəlin özü getdi. Bir oğlu var, 16 yaşında. Yok idi nikah, bak sizin de nikah. Eləmədi, eləmədi, gəlinin özü razı olmadı. Bu birisinə toy elədim, dul qadın, özüm imkanım yox, yenə də toy elədim, gətirdim. Mən ona, Valə xanım, obşu bir yerdə 30 qram qızıl verməmişəm. Videosunda da var, toy videosunda da var. 30 gram qızıl vermədim, verməmişəm. Mən burada olmaya gedib nikahı var idi. Mən hara müraciət elədim, onu evə propiskaya sala bilmədim. Uşaqlarımın razılığı olmadı. Gəlininizi evə sala bilmədim. Sala bilmədim, uşaqlarımın razılığı olmadan. Niyə razı deyildilər? Çünki bu mənim qardaşım. Yerim balacı idi, 25 kvadratdı. 5-6 nəfər ora propiskaydı o vaxtı. Mümkün deyil mi yer balacadırsa propiskaya qeydiyyat? Olmağın əslində orada yaşayıb-yaşama faktorunun ayrı-ayrı məsələlərdir bunlar. Yəni qeydiyyatlı olmağınla evin kvadratı heç bir aidiyyatı yoxdur. Yox, elə bir cinən ki, biz onu o vaxtı sala bilmədik. O vaxtı qanun yox idi, elə bir qanun. Mən burada olmayıb, mənim razılığım olmayıb, özəlləşdirməmişəm evimi. Mən burada olmamışam, ərzə yazmamışam, uşaqlarım qol çəkməyə gedib evimə propiska olub. Evin sənədi var idi mi? Çıxarışı var idi mi evin çıxarışı? Mən 2008-də onu gətirəndən sonra mənim evimin bütün dokumenti itdi, orden itdi. Getdim kopyasını çıxartdırdım, kopyası da yoxdur indi evdə heç. Ondan sonra da biz bilmədik. Bu neçənci oğlunuzun yoldaşı? İkinci. 4-dür mən evə gələ bilmədim, bu qapıya gələ bilmədim, bütün qonşularım şahiddir ki, mən o həyətə girə bilmirdim. Niyə? Girirdim elə bir, sən belə vahvilənirdim. Qonun qonşular elə bir bazarda görəndə, küçədə görəndə deyirdi, sən haradasan, sən niyə gəlmirsən evə? Deyirdim elə bir həyətə girə bilmirəm, girə bilmirdim. Ondan sonra... Mən çox üzr istəyirəm, Allah Nəsibə Zeynalovaya rəhmət eləsin. Bu qaynana filmi gözümün qabağına gəldi ki, nəysə, gəlin nəsə edirdimi, haiküyümü salırdı, niyə qorxursunuz, öz evinizə niyə gəlmirsiniz? Nə bilim, belə əyağım getmirdi evə. Getmirdi, o binaya gedə bilmirdim. Ondan sonra gəldim eləncə gördüm, şoka düşdüm ki, bu nə tər oldu bu. Biz məhkəmiyə verəndən sonra onu bilmişik ki, Elnurun orada qolu olub, bir nəfərin qolu. Ora propiskaya düşübdü. Yox, mən çox üzr istəyirəm. Bu mümkün deyil. Bu mümkün deyil. 4 oğlan orada propiskada. Xanım, 25 kvadrat evdə 25 adam qeydiyyatda ola bilər. Qanun bunun məhdudiyyət qoymur. Xahiş eləyirəm, yalvarıram sizə. Mənə deyir, sən evdən çıx, mən orada yaşayayım. Mənim 68 yaşım var. Siz həmin evə köçürülmək istəyirsiniz. Bəli. Köçürülmə hüquq istəyirsiniz ki, həmin evə köçüb yaşayasınız. Yox, adam evdədir. Mən evdəyəm. Gəlin boşanıb deyə iddia edir ki, siz çıxın çölə, mən o evdə yaşayacaq. Sən deyir, otağım ver, mənə, mən orada yaşayayım. Ya otaq ver.
Yəni tələb edir bu, amma ondan öncə, nikahdan öncə alınmış bir evdir, onu da deyim burada. Siz mənə deyin görüm boşanma səbəbləri nədir? Boşanma səbəbi heç bilmirəm, nə tər boşanıblar, necə boşanıblar, xəbərim də olmayıb. Bir də ayrılmışam ki, Rəşad türmədədir. Nədən oğlunuz türməyə düşüb? Hə, deyir ay mama, getdim deyir boşanmaya, ərizə yazdıq deyir, qol çəkdi, heç nə də istəməyib boşanmada. Bir dənə çüb. İstəməyib. Boşanmaya deyir, qol çəkdim, gəldim deyir qapıya, gəldim ki, qapıda polislər tökülüb. Nə olub, sən niyə yoldaşını döymüsən? Deyir, dedim, mən hələ boşanmadan evə çatmamışam axı. Mən indi evə çatmışam. İl yarımda elə verdilər iş oğluma, getdi il yarımda, yatdı. Döyməyə görə il yarım? Mən inanmıram. Döyməyə görə il yarım? Görə, yəni, qışqır, bağır eləyir. Lap hədə qorxu olsun. Yəni, buna görə o qədər ağır məsuliyyət deyil Qurban olduğuna olma. Görə məhkəm o barədə ağır hökum çıxara bilməz. Subut eləmək elə danış. Çünki döyməyin, xanım, yəni belə deyək də, xəsarətin dərəcəsini asılı təbii ki. Az ağır ola bilər, yüngül ola bilər və ağır xəsarət ola bilər. Baxın, hansı olubmu? Bəzi şeylərdə ola bilər ki, haqsızlıqlar olur, zaman-zaman qarşılaşır. Amma polis dursun da, heç nədən. Bunun bir ekspertizası var, bir döyərtisi var, bir döyüldüyü yeri var. Onu heç... Siz olduğu kimi danışın. İndi olan olub da, adam da zaten cəzasını çəkib tutarım. Hanım, üzr istəyirəm. Sizi indi gəlininiz evə buraxmır, ya nədir? Bəli. Bəlini şirindirəm. Gəlininiz indi sizi evə buraxmır, yoxsa nədir? Yox, buraxır. İndi dəqiqədə gedir məhkəməyə verir. Mən martın 3-də Türkiyə vətəndaşı, mən oranın kimliyini daşıyıram. Buranın vətəndaşıyam, oranda kimliyini daşıyıram. Mən orada xəstəyə baxmışam. Oturma izni var hər halda. Oturma yox, kimliyim var. İkili vətəndaşlıq var. İkili, bizdə Azərbaycanda ikili vətəndaşlıq mümkün deyil. İkili vətəndaşlıq deyirəm. Oranın... Yox, yox, bu dəqiqə problem nədir? Sizi evə buraxmıyor. Ayın martın 3-də gəlmişəm. Biletim də var əlimdə. Yox, bildim anam, sual başqadır. Problem sizi evə buraxır gəlmimiz, yaxşı yox. Evimdəyim. Gedir dəqiqədə 102-yə zəng eləyir, icraları tökür ora. Niyə? Mübahisənin problemi nədir? Yəni, sən evdən çıx. Yaşayırsınız. Otağın birini ver mənə, mən orada yaşayıram. Yaxşı, bircə dəqiqə, üzr istəyirəm. Yaxşı, bəs gedib, bu gəl... Gedib, 3 ildir gedib. Hanım, üzr istəyirəm. İndi bu neçə illərdir, evin gəlinidir. Misal var, deyir, sən vurmadın, mən yıxılmadım. Yaxşı, indi bu xanım harada geçsin, yaşasın? Buna nə qədər hökumətlə nə, müəyyən bir kvadratura var da, onu verirlər. O da yaşayır, bölünmək istəyir. Bölün geçsin də məsələn. Hardan bölün mən onu? 4 oğul və gəlsin subay uşaqların içində necə yaşasın? Payını verin də, ona nə düşürsə onu verin. Verdik, verdim məhkəməyə, verdik. Məhkəmə dedi ki, nə verə bilərsən də ona bunu şeydən çıxardasın. Mən də dedim ki, mən illa borc eləyərəm, xərc eləyərəm. 5 min buna pul verə bilərəm ki, mənim çotumdan çıxsın da. Dedi, yox, mən 15 min, 10 min pul istəyirəm.